yama. Eç açılm rasema. Üstün deri yaradan. Telesmin, telesmin, telesmin. Benden senden dünyadan ayama. Sevinç gedir insan babadan torpaktan. Bir gün sevinç bizim olar, olar bizimdir sabah. Gel bir bak, yere bir bak, hayat güzeldir Allah. Bir gün sevinç bizim olar, olar bizimdir sabah. Salamlıyoruz sizi. Tamam. Hoş geldiniz sarı köynəkli oğlan. Sarılarımız. Ay sarı köynək. Biz də sarıyıq, sən də sarısan. Sən neçə yaşın var, əziz dost və adını dinən? Adım Şirqasım Can Məmmədov, 29 yaşım var. Oğlansan, şir kimi oğlansan, şir kimi oğlansan. Neçə yaşın var? 29 yaşım var. Çox gənc. 29. Bu kimin repertuarındandır, kimin musiqisində ifa elədi? Mübariz Tağıyevin. Dedim sənə Mübariz Tağıyevin da. Onu oxşayırdı onun repertuarına. Qəşəng oxudun. Çox sağ olun. Aferin. Mübariz Tağıyev eşitsə, sənə bir bravo deyəcək. Bəs harada işləyirsən? Mən Ada Universitetində, IT şöbəsində. Bizdən salamlar ora. Sağ olun. İnşallah, belə fikirləşəm ki, gələn dəfə inşallah gələrsən. Adətən həmişə rock dinləyirsən sən. Bunu da rock üslubunda oxudun ona görə. Əslində, mən klasik musiqiyi çox sevirəm. Nəyi sevirsən, məsəl üçün? Qulaq asıram, məsələn, Andrea Bocelli, Magomayev. Bocelli-dən bir şey oxuya bilərsən. Əslində, hazırlamamışam ona görə. Bir balaca belə akapella da olsa, heç yadında qalan bir musiqisi yoxdur. Deyib düyməni basmırsınız, oxumuram. Sadəcə dinləməyə çox sevirəm. Bəs Magomayevin? Magomayevdən... Amore. Aha, ola bilər. Ey əziz anam, Azərbaycan da olar. Ey əziz anam. Amore, amore. Yadırsan. Dinina dolga. Patarış pribor. Amore, vasmi minya. В дальние дали паруса малым вместе с собой. Baxmayaraq ki, biz sənə dönmədik, amma mən səni ayaqda alqışlamaq istədim. Çünki bu musiqi, bu musiqi ümumiyyətcə sənin səsin içindir. Və mən sənə bir məsləhət istəyərəm verim ki, gələn, inşallah qatılanda gələn dəfə, mən olsam bu kürsüdə mütləq sənə səs verəcəm, yəni dönəcəm, istəyərəm sən komandamda olasan və bu musiqi ilə qatıl. Bizim bir-birimizə parolumuz olsun. Çox sağ olun. Gəlin görüşək. Gəlin görüşək.
Uğurlar arzuları size. Sağ olun. Uğurlar size. Uğurlar. İnşallah görüşürüz. Uğurlar. Uğurlar.